Azərbaycanın kimyaçı alimi Azərbaycan Milli Elmlər Akademiyasının akademik Əhkuliyev adına Aşqarlar Kimyası İnstitutunun baş elmişçisi, kimya elmləri doktoru Səbirə Sərdarova 81 yaşında vəfat edib. Oxu24.com xəbər verir ki, bu barədə akademiyanın saytında məlumat verilib. Qeyd edək ki, Səbirə Əbdüləli qızı Sərdarova 1940-cı il yanvarın 1-də Bakı şəhərində ziyalı ailəsində anadan olub. Sərdarova 200-ə yaxın elmi əsərin, o cümlədən 23 müəlliflik şəhadətnaməsi və patentin müəllifi idi. Onun əsərlərinin 30-u xaricdə çap olunub. Sərdarova müxtəlif illərdə Azərbaycan Milli Elmlər Akademiyası rəyasət heyəti və kimya elmləri bölməsinin fəxri fərmanları ilə təltif olunub. Allah rəhmət eləsin. Tanınmış meyxanaçı Rəşad Dağlı növbəti dəfə karantini pozub. Oxu24.com-un xəbərinə görə, aprel 19-da Qubu rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən reyd zamanı Quba Cit restoranında məclis təşkil edildiyi aşkarlanıb. Araşdırma zamanı məlum olub ki, məclisdə meyxanaçı Rəşad Dağlı da iştirak edib. Qeyd edək ki, Rəşad Dağlı ötən ilin avqust ayında da karantin qaylarını pozduğu üçün cərimələnmişdi. O, avqustun 29-da Binəqədi rayonu Biləcəri qəsəbəsində vəfat etmiş meyxanaçı Vüqar Biləcərinin dəfin mərasimində iştirak etmişdi.